Rusiya, Azərbaycan və Ermənistan arasında sülhün əldə olunmasına hər cür töhfə verəcək və bu, Moskvanın imzaladığı sənəddə yazılıb. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova keçirdiyi brifingdə deyib. Zaxarova, Avropa İttifaqının Ermənistan silahlı qüvvələrinə milyonlarla avro yardım ayırmasına və bölgə ilə bağlı digər vacib məqamlara da münasibət bildirib. Rusiya, Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanmasını Cənubi Qafqaz regionunda təhlükəsizliyin təmin edilməsi üçün zəruri ilkin şərt kimi qiymətləndirir. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bugün keçirdiyi brifinqdə deyib. Ümid edirik ki, qalan fikir ayrılıqları tezliklə öz həllini tapacaq və Azərbaycan-Ermənistan münasibətlərinin ən yüksək səviyyədə əldə olunmuş üçtərəfli razılaşmalar əsasında normallaşması digər sahələrdə də uğurlu irəliləyişlərə gətirib çıxaracaq. Cənubi Qafqazın taleyi və gələcəyini yalnız region ölkələri və qonşu tərəfdaş dövlətlər müəyyən etməlidir. Kənardan heç kim bizim ümumi evimizə sülh və firavanlıq gətirməyəcək. O, həmçinin Bakı ilə İrəvan arasında danışıqlar üçün platforma təqdim etdiyinə görə Qazaxıstana minnətdarlığını da bildirib. Biz bu il mayın 10-11-də Almatıda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin məhsuldar görüşünün təşəbbüskarı və təşkilatçısı olan Qazaxıstanlı tərəfdaşlarımızın səylərini alqışlayırıq. İki müttəfiqimiz arasında balanslaşdırılmış sülh müqaviləsinin bağlanmasını, regionda bölünməz təhlükəsizlik və davamlı sosial-iqtisadi inkişafın arxitekturasının qurulmasında əvəzsiz ilkin şərt hesab edirik. Xarici İşlər Nazirliyinin rəsmisi onu da qeyd edib ki, Rusiya, Azərbaycan və Ermənistan arasında tərəflərin üstünlüyü verdiyi iki tərəfli formatda danışıqlar üçün platforma təqdim etməyə hazırdır. Zaxar və Avropa İttifaqının Ermənistana 10 milyon dollar hərbi yardım ayırması ilə bağlı xəbərə də münasibət bildirib. Biz dəfələrlə qeyd etmişik ki, Avropa İttifaqı sülh potensialını hətta sözdə belə itirib deyə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi qeyd edib. O vurğulayıb ki, postsovet məkanını hazırda hərbi qarşıdurma zonasını çevirmək üçün hər şey edilir. Avropa İttifaqının Ermənistan silahlı qüvvələrinə 10 milyon avro göndərmək planlarının arxasında öz dağıdıcı təsirini Cənubi Qafqazda yaymaq üçün aparılan geosiyasi hesablamalar dayanır. Yaxşı, kollektiv qərb xəritədə bir qaynar nöqtəli bölgənin az olacağına necə dözə bilər? Avropa sülh fondu isə sülh deyil, müharibə fondudur. Sual vermək olar. Çoxsaylı böyük münaqişələrin yaşandığı bir regionda müdafiə qabiliyyətinin gücləndirilməsi baxımından 10 milyon dollarla nə etmək olar? Amma bütün hallarda öz siyasətini və müdafiəsini necə quracağına qərar vermək suveren ölkənin öz işidir. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi qeyd edib ki, Avropanın bu cür yardımdan sülh məramlı gündəmə yönəldiyinə dair bircə fakt belə yoxdur. Lakin bu pulların münaqişələri qızışdırmaq üçün istifadə edildiyinə sübut edəcək çoxlu hallar var. Zaxarova həmçinin bu günlərdə uğurla başa çatan 2-ci Şuşa Qlobal Media Forumunun əhəmiyyəti ilə bağlı sualları da cavablandırıb. Bildirib ki, 2-ci Şuşa Qlobal Media Forumu kimi tədbirlərin keçirilməsi, yeni texnologiyaların, o cümlədən süni intellektin beynəlxalq hüquqi tənzimləmə olmadan tədbiq edildiyi bir vaxtda bütün bəşəriyyət üçün çağırışlardan biridir. Nigar Əhmədova, Rüstəm Rüstəmov, ATV Xəbər.